Toplantıda ölkəmiz prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyaset məsələləri şöbəsinin müdürü Hikmət Hacıyevin rəhbərliyi etdiyi nümayəndə heyəti ilə təmsil olunurdu. Forumun rəsmi açılış mərasimində Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan'ın iştirakçılara video müraciəti izlənildi. Türkiyə lideri 2-ci Qarabağ müharibəsində xarici media orqanlarının dezinformasiya xəbərlərinin şahidi kimi Türk dünyasını bu sahədə birgə əməkdaşlığa çağırdı. Qarabağ savaşı sırasında şahit olduğumuz yalan ve iftira furyası bize hem bu meselenin önemini hatırlatmış hem de güçlerimizi birleştirmemizin ne kadar vazgeçilmez olduğunu göstermiştir. Savaş sadece sahada verilmemiş. Yazılı ve görsel basından sosyal medyaya kadar pek çok mecrada 44 gün boyunca çetin bir mücadele yürütülmüştür. Türkiye Prezident Administrasiyasının Kommunikasiya İdarəsinin rəhbəri Fahrettin Altun isə 2-ci Qarabağ müharibəsi dövründə göstərilən həmrəyliyin sosial mediada da özünü biruzə verməsinə diqqət çəkdi. O, xüsusilə rəqamsal platformalarda insanlığa xidmət edəcək yeni layihələrə inkişaf etdirməyin vacibliyini qeyd etdi. 2021-ci ili Türk Dövlətləri Təşkilatının tarixində çox mühüm və əhəmiyyətli il olduğunu vurğulayan Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev bunun əsas səbəbinin İstanbul Samitində təşkilatı məhz Türk Dövlətləri Təşkilatı adı altında təsis edilməsi olduğunu dedi. Hikmət Hacıyev bildirdi ki, media sahəsində işlərin daha sistemli və koordinasiyalı şəkildə aparılması üçün təşkilat daxilində yaradılan birlik üz ölkələr arasında birgə fəaliyyətin təkmilləşdirilməsinə dəstək verəcək. Tədbir Türk dünyasında dövlət diplomasiyasını yüksələn gücü, serial film sektoru, Türk dünyasının rəqəmsal gələcəyi Metaverse, Türk dünyasının gələcəyə ortaq baxışı ışığında yayım sektorunda əməkdaşlığın imkanları, həqiqətən kənar dövrdə dezinformasiya ilə mübarizə mövzularında panel iclaslarla davam etdirildi. Türk dünyasında ortak tarih, ortak edebiyattan sonra xüsusilə Qəhrəman Azərbaycan Ordusu Müzəffər Ali Başkomandan İlham Əliyevin zəfərlə sonuçlandırdığı Qarabağ savaşı sonrasında ortak medyaya ne kadar ciddi şekilde ehtiyaç duyulduğu ortaya çıktı. Elə bu doğrultuda da bu platformların hayata keçirilmesi son derece əhmiyyətlidir. Türk dünyasının gücü demektir. Türk dünyasının birlikte sesi demektir. Bu toplantı kifayət qədər ciddi və yadda qalan yəni nəticələrə imza atmaqdadır. İştirakçı dövlətlərin irəli sürdüyü bir sıra maraqlı təkliflər var. O cümlədən məsələn Türk Jurnalistləri Birliyinin yaradılması ilə bağlı və ya Türk dövlətlərinin informasiya təşkilatlarının birliyinin yaradılması ilə bağlı. Ümumilikdə bütün bu irəli sürülən təkliflərin hər bir ətrafında artıq 2 gündür ki, maraqlı müzakirələr aparıldı, müəyyən qərarlar qəbul edildi və belə düşünmək olar ki, yaxın zamanlarda bu qərarlarla bağlı artıq konkret net adımlar atılacaq. Türk dünyasını bir-birinə yaxınlaşdıran ortak bir medya dilinin kurulması çok büyük önem arz ediyor. Önümüzdeki Haziran ayı içerisinde Türk dünyasındaki haber ajanslarını İstanbul'a davet edeceğiz. Azertaç ile beraber bir Türk dünyası haber birliğini burada inşa edeceğiz. Media forumunda rəsmi nümayəndə heyəti ilə yanaşı, Türk dünyasından media və kommunikasiya qurumlarının rəhbərləri, ekspertlər, influencerlar, alimlər və iştirakçı ölkələrin müxtəlif təhsil müəssisələrinin kommunikasiya fakültəsinin tələbələri də iştirak edirdilər. Neymət Əkbərli, Tural Orucov, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, İstanbul.